Dünən akşam saatlarında paytaxtın Səbail rayonunda bina uçub. Hadisə Şıq qəsəbəsində yerləşən Green City istirahat mərkəzində baş verib. Tikilməkdə olan binada baş verən uçqun nəticəsində 2 nəfər ölüb, 3 nəfərin yaralandığı bildirilir. Səhiyyə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, ilkin məlumata görə hadisə yerində 6 nəfər olub. Onlardan 1 nəfərə yerində yardım göstərilib. 3 nəfər klinik tibbi mərkəzinə aparılıb. Hadisənin baş verməsinə gəlincə isə jurnalistlərə açıqlamasında hadisə yerində olan Səbail rayon icra hakimiyyətinin başçısının müavini Abid Əliyev deyib ki, uçqun hadisəsi tikinti normalarının pozulması nəticəsində olub. Yəqin bu da binaya gedən yoldur.